Küçnar, ay Küçnar, yadında mı? Senin karşında sana söz vermiştik. Elimizi yüreğimizin üstüne koyup, əhd payımdan bağlamıştı. O beni atıp getdi Küçnar. Tək qaldım. Bir kimsə tapmadım dərdimi deməyə. Onu necə sevdiyimi sən ki şahidiydin Küçnar. Səndən başqa məni duya biləcək bir kimsəm yoxdur Küçnar. İndi mən nə edim? Onu sevirəm axı. Onsuz yaşaya bilmirəm. Axı mən onun sevgi adlı balasıydım. O belə deyirdi Küçnar. Yadında mı? İndi mən yetim qalmışam. Mənə icazə verirsən mi? Biraz oturum sənin yanında. Yox, onu daha düşünməyəcəyim. Səni ziyarət etməyə gələcəyim. Qar yağanda. Ah, sən sevgimizin şahidiydin Küçnar. Bəlkə onu bu yolla unuda bildim. Ümidlərim qapanmış gözlərim kimi yaslı. Anlada bilərsən mi? Başına döyür ürəyimin əlləri. O da ağlından asılı. Durdurarsan mı? Sevgim özünə küskün. Qəlbimin kilidi paslı, ata bilərsən mi? Orada körpə sevgimin gözü bağlı, ağlayır için için. Qorxuram səni sevməkdən. Körpə sevgi böyütməkdən. O da ahmaqsılı. Qaça bilərsən mi? Söylə, məni sevirsən mi? Onu da sevə bilərsən mi?